Ukrayna Rusiya ilə müharibədə vəziyyəti stabil saxlamaq üçün hücumları davam etdirir. Cəbhədəki vəziyyəti analiz etsək, son 3 aya görə Ukrayna olduqca uğurlu hesab edilir. Ukrayna prezidenti Vladimir Zelenski Rusiyanın hücumlarının qarşısını almaq üçün pilotsuz uçuş aparatlarından istifadə edildiyini açıqlayıb. Amma ilk başlarda Kiyev artilleri resurslarının hava hücumundan müdafiə vasitələrinin, uzaq mənzilli silahların olmaması və Rusiya dronlarının sıxlığı səbəbindən çətinliklər üzləşib. Zelenski ofisi bildirib ki, Rusiya ordusu Avdiyev viran qoyaraq bəzi əraziləri ələ keçirib. Lakin çoxlu sayda təyyarə itirdiklərinə görə artıq irəliləyə bilmir. Ukrayna lideri əldə olunan uğurları pozitiv hesab etmədiyini açıqlayıb. Çünki bir müddət sonra Rusiya 1 milyondan çox sursat əldə edəcək. Kiyevi qorxudan məqam isə bu qədər sursata sahib ola bilməməsidir. Ekspertlər bildirirlər ki, hazırki məqamda heç bir tərəfin uğurlu əməliyyat icra etdiyini demək olmaz. Ukrayna dözüm gətirəcək, amma yaz əməliyyatları hansı ki qar əriyəndən sonra, palçıq gedəndən sonra başlayacaq yaz əməliyyatlarında Rusiya daha çox torpaqlar əldə etmə imkanı olacaq. Çünki Zelenski həqiqətən də doğru deyir ki, bu günləri onların əlində olan silahlarla yalnız müəyyən mənada müdafiə olunmaq olar. Amma ciddi müdafiə üçün və eyni zamanda işğal olunmuş torpaqları azad olunması üçün əldə silah olmadığından əskərlər komandanlıq, yox, mətlən baş komandan olaraq bir iş görə bilmir və doğrudan da haqqına olaraq bu sos siqnalını bütün dünyaya çatdırıb. Rusiyanın Kursk vilayətinin qubernatoru Roman Starovoyt bildirib ki, Ukraynadan olan döyüşçülər düz sərhəddə yerləşən Tetkina şəhərinə keçməyə cəhd ediblər. Eyni zamanda Ukrayna əskərlərinin Rusiyanın digər ərazilərindəki sərhədləri keçməyə cəhd etdikləri də iddia olunur. Ukrayna hava hücumundan müdafiə qüvvələrinin Odessanın cənubundakı bölgəyə bir gecədə təşkil etdiyi hücumda 25 Rusiya pilotsuz təyyarəsindən 15-ni vurduğu barədə məlumat verilib. Rusiyanın İrandan aldığı şahid pilotsuz uçuş aparatlarından 10-u Qara dənizin Odessa limanı üzərindəki səmada məhv edilib. Ekspertlər deyirlər ki, Ukraynanın son zamanlar özünü sərhəddə aktiv göstərməsi Rusiyanı cəbhədə bir müddət yormaq xarakteri daşıyır. Əslində nə o tərəf, nə bu tərəf heç bir uğura nail ola bilmir. Rusiya tam Ukraynanı işğal edə bilmir və düşünmürəm ki, buna nail ola bilsin. Ukraynalılar isə müqavimət göstərir, öz torpaqlarını, öz ölkəsini müdafiə edir. Eyni zamanda Rus qoşunlarını o işğal olunmuş məntəqələrdən, ərazilərdən qova bilmir. Təmizləmə prosesləri çox zəif gedir. Qırım yarımadası Rusiyanın nəzarəti altındadır. Donbas çox mürəkkəb bir vəziyyətdə olsa da Rusiyanın nəzarəti altındadır. Lugansk və s. Şərhçilər bildirirlər ki, Kiyev yeni sursatlar olmadan silah çatışmazlığına baxmayaraq strateji mövqeyini xeyli yaxşılaşdırıb. Xüsusən də Ukrayna ordusunun uğurlu müdafiəsi Rusiyanın hücumunu az da olsa dayandırıb. Ukraynaya vəd edilən yardımların gecikməsi cəbhədə ordunun çətin vəziyyətdə qoyur. Xatırladaq ki, Kiyevin ən böyük dəstəkçilərindən olan Amerika Birləşmiş Ştatları son dəfə 50 milyon dollarlıq yardım paketi ayırıb. 2024-cü il üçün davam edən maliyyələşdirməni hələ Konqres təsdiqləməyib. Prezident Biden bu məqsədlə 61 milyard dollar təklif edir. Amma respublikaçılar öz sərhədlərinin mühafizəsinə daha çox maliyyə tələb edirlər.